Salam, hər birinizi xoş gördük. Efirdə mən, Ülker Abbaszadə. Bugün olan xəbərləri diqqətinizə çatdırıram. Arif Əsgərovun bacısı ifadə verdi. Qara mühasibatlıq kitablarını kim gizlədib? Arif Əsgərovun digər baldızı oğlunun da məhkəməsi davam edir. O da dələduzluqda ittiham edilir. Bakı Ağır Cinayətlər Məhkəməsində küllü miqdarda dələduzluqda təqsirləndirilən Rahib Hüseynovun cinayət işi üzrə məhkəmə iclası davam etdirilib. Hakim Mirzə Xankişiyevin sədrliyi ilə keçirilən prosesdə Rahib Hüseynovun vəkili bir neçə əlavə şahidlərinin olduğunu deyib. Hakim isə bildirib ki, onların bu vəsadəti təmin edilib. Şahidlər çoxdur. Vəsadətinizdə adı keçən bütün şahidlər məhkəməyə dəvət ediləcək. Məhkəmədə şahid qismində təqsirləndirilən şəxsin anası Lətifə Hüseynova ifadə verib. O bildirib ki, oğlunun borc kitabları barəsində sonradan xəbər tutub. Rahib tutulanda mənim xəbərim oldu. Rahib mənə xəbər göndərərək kitabları gizli yerdə saxlamağımı istəmişdi, deyə şahid bildirib. Bildirək ki, Rahib Hüseynov məhkəməyə gündəlik xərcləri və görülən işlərlə bağlı ayrılan məbləğləri qeyd etdiyi kitabları təqdim edib. Rahib Hüseynov 2013-cü ildə həbs edilmədən öncəyə qədər həmin kitablarda görülən işlərlə alınan məbləğlərlə bağlı qeydlər yazıb. Vergilər Nazirliyi borcu görə vətəndaşın əmlakını satışa çıxarıb. Vergilər Nazirliyi Əbdüləzimov Rüfət Əlövsət oğluna məxsus 7 ədəd xalçanı vergi borcuna görə hərraca çıxarıb. Bu barədə məlumat rəsmi mətbuatda dərc edilib. Hərraca çıxarılan xalçaların ümumi dəyəri 3000 manat civarındadır. Əmlak Goranboy rayonu Goranboy şəhəri yaşayış massivi 58-ci kvartal ünvanında yerləşir. Bundan əlavə, Nazirliyi fiziki şəxs Əsgərov Anar Məhəmməd oğluna məxsus 5 ədəd paltar yuyan maşını da hərraca çıxarıb. Paltar yuyanların ümumi hərrac dəyəri 2350 manatdır. Əmlak Gəncə şəhəri Müslüm Maqamayev küçəsi 1-ci döngə ev 5 ünvanında yerləşir. Oliqarxlar yenidən Putinin avuşuna atılır. Qərbin oliqarxlara hücum etməsi Kremlə faydalıdır. Qərbin Moskva ilə münasibətləri daha da pisləşdiyinə görə Böyük Britaniyada oliqarxlarla problemi həll etmək üçün tədbirlər görülməsinə çağırışlar səslənir. Keçmiş ikili agent Sergey Skripalın zəhərlənməsi hadisəsindən sonra Böyük Britaniya Xarici İşlər Naziri Boris Johnson vəd verərək deyib: "Biz bu pulların hərəkətini izləyirik və bununla məşğul olacağıq." Britaniya parlamentinin deputatlar qrupu sanksiyaya məruz qalmış oliqarx Oleg Deripaskaya məxsus NPL şirkətinin səhmlərinin Londonda yerləşməsinə yardım etmiş Linglaters hüquq firmasını xüsusilə qeyd edir. Deputatlar Kremli ilə bağlı korrupsiyalaşmış magnatlara qarşı sərt tədbirlər görülməsinə çağırırlar. Bəlkə də oliqarxların özləri əslində çətin vəziyyətdədirlər. Bir vaxtlar onlar Rusiya və Qərb arasında ideal vasitəçi idilər. Britaniya siyasətçiləri oliqarxların yaxtalarında qonaq olandan və ya öz şirkətlərindəki direktorlar şurasına təsir göstərərək onlara köməkliyi göstərəndə oliqarxların gələcəkləri barədə heç bir şübhəyə qapılmırdılar. Qaçqın.com-un aparat rəhbərinin müavini işdən çıxarıldı. Qaçqınların və məcburi köçkünlərin işləri üzrə Dövlət Komitəsində kadr dəyişiklikləri olub. Dövlət Komitəsi aparatının rəhbərinin müavini Rafiq Şamıyev işdən çıxarılıb. Bununla bağlı əmri Dövlət Komitəsinin sədri Rövşən Rızayev imzalayıb. Digər əmrlə Elman Quliyev Qaçqın.com aparatının rəhbərinin müavini təyin edilib. O bu təyinata qədər Dövlət Komitəsinin regional idarəetmə, sosial təminat və humanitar yardım şöbəsinin humanitar yardım sektorunun müdiri işləyib. Bundan başqa, qaçqınların və məcburi köçkünlərin işləri üzrə Dövlət Komitəsində nəzarət və təftiş şöbəsi yaradılıb. Müvafiq əmrlə Namiq İbrahimov həmin şöbənin müdiri təyin edilib. Bugün olan xəbərlər bu qədər. Sağ olun, salamat qalın.